Hər vaxtınız xeyir olsun millət, necəsiz? Deməli, söhbət nədən gedir? 98-in təmizləyici xüsusiyyətləri olması barəsində bəzi söhbətlər eşidirəm. Klapanları yandırması filan bir məkan. İstəyirəm bir balaca, bir iki kəlmə bu mövzu barəsində deyim. Çox uzatmayacağım mövzunu, qısa eləyəcəm. Deməli, söhbət nədən gedir? Təmizləyici xüsusiyyətlər deyəndə 98, 92-dən və 95-dən tərkibinə görə elə də fərqlənmir. Ancaq və ancaq oktan dərəcəsinə görə və yağlayıcı xüsusiyyətlərinə görə fərqlənir. Amma burada təmizləyici xüsusiyyətlər deyəndə nə nəzərdə tutulur? Ondan danışmaq istəyirəm. Deməli, bildiyimiz kimi 92 yüksək detonasiya qabiliyyətinə malik olan yanacaq növüdür. AI-92 markalı benzin. Bildiyimiz kimi oktan dərəcəsi qalxdıqca detonasiya qabiliyyəti aşağı düşür. Və 98-in detonasiya qabiliyyəti 92-nin detonasiya qabiliyyətindən dəfələrlə aşağıdır. Yəni 92 gec partlayır. 98 gec partlayır 92-yə nisbətən. Hə, bu nə deməkdir? Bu deməkdir ki 98 sıxmada, yəni Porsche-nin sıxış gedişində, sıxma gedişində axıra kimi sıxılır və yuxarı hissəsində silindrin partlayır, yəni pik nöqtəsində yanır, alışır, şamın ona qığılcımı ötürməsi nəticəsində. Bu da o deməkdir ki, onun bütün enerjisi silindrin üst qismində özünü göstərir 92-yə nisbətən. 92-nin qarışığı axıra kimi gedib çata bilmir tam şəkildə. Aşağılarda da biraz partlayır silindrin başında əvvəlində. Amma 98 axıra kimi gedir çatır və axırda partlayır. Hə, bu hissə klapanlara daha çox yaxın olduğuna görə... Baxın, cəmaat yolu necə keçir. Aferin. Hə, bu hissə klapanlara çox yaxın olduğuna görə... Bəli, 98 orada hər hansı bir təmizləmə işi görmə qabiliyyətinə malikdir. Təmizləmə deyəndə ki, orada yığılmış qurumu yandıraraq yenidən silindrin içinə töküb alışdırma kimi belə bir xasiyyəyə malik ola bilər. O da ki, belə deyək də, o qurum orada sərtləşməyibsə. Hə, amma o ki, qaldı ki, yağlayıcı xüsusiyyətlərinə, hə, 98-in yağlayıcı xüsusiyyətləri 92-nin yağlayıcı xüsusiyyətlərindən dəfələrlə çoxdur və bu mühərikin, belə deyək də, yağlanmasına xeyirdir. Hə, yeri gəlmişkən, məndə artıq qırmızı işığın dibidir, belə deyək. Sürmüşəm Bakıdan Sumqayətə qədər və gəldim yanacaq doldurma məntəqəsində hal-hazırda yanacaq vuracam. Çox ehtimal ki 15 manatlıq manatlıq 92 vuracam. Hə, belə olur, hərdən belə də olur. Hələ ki mənim mühərikimin yağı yaxşı vəziyyətdədir. Mən onu sıfırlamışdım. Hə, hələ ki, yaxşı vəziyyətdədir. Mən onun keyfiyyətinə də nəqliyyətə minəndə hər dəfə baxıram demək olar ki. Belə, 98-in təmizləyici xüsusiyyətlərindən danışdım sizə bir balaca. Bir balaca. Kimə xeyir olduysa, xahiş edirəm like və kanala abunə olsun. Ola bilsin, benzindən hələ çox danışdım. Sağ olun.